İran Xocalıda separatçılar üçün mənzil tikir. Ölkə separatçı terrorçu rejimin Xocalıda apardığı tikinti işlərinə dəstək verir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Hraparak nəşri yazır. Nəşr qeyd edir ki, Əsgəranda aparılan tikinti işlərinə İran vətəndaşları da cəlb edilib. Onların sayı çox deyil, təxminən 2 nəfərdilər. Ermənilər müharibədən sonra iş yerlərinin kəskin azalması fonunda bundan narahatdılar. Xaricilərin işə götürülməsini qəbul etmirlər deyə nəşr bildirib. Separatçıların nümayəndəsi Artur Qriqaryan İran vətəndaşlarının mənzil tikintisində iştirakını təsdiqləyib. Onlar farsdılar deyən Qriqaryan əlavə suallara cavab verməyib. İran vətəndaşlarının separatçıların tikinti işlərində iştirakı İran şirkətinin Qarabağda separatçı terrorçu rejimə dəstəyini sübut edir. İstisna deyil ki, mənzil tikintisini maliyyələşdirən ölkələrdən biri də İrandır. Bu təsdiq edir ki, İranın Qarabağda separatçı terrorçu rejimə dəstəyi təkcə qanunsuz yükləşmadan ibarət deyil. Separatçıların mənzil tikintisində və digər layihələrdə İran şirkətlərində iştirak edir. Xankəndinə daşınan qanunsuz yüklər İran şirkətlərinin layihələri üçündür. İran işğal dövründə olduğu kimi indi də separatçı terrorçu rejimlə əməkdaşlığı davam etdirir.